Hello dear students. Salam əziz şagirdlər. Bu gün biz yenə Çinar yayımlarının 4-cü sinif üzrə yanvar aylıq sınaq testini edəcəyik. Bir də xatırladım ki, siz təkcə burada ingilis dili yox, Azərbaycan dili, oxu və anlama, riyaziyyat, məntiq, həyat bilgisi və ingilis dili fənlərini hamısı birlikdə biliyinizi Çinarla yoxlamaq istəyirsinizsə, bu testləri WhatsApp, Facebook, Instagram üzərindən məndən istəyə bilərsiniz və mən tamamilə ödənişsiz formada sizlərə göndərəcəyəm. Videoya başlamadan öncə videonu bəyənin, kanala abunə olun və dostlarınızla paylaşmağı unutmayın. İndi isə keçək testlərimizə. 61-ci sual. Complete the sentence according to the picture. Şəkli əsasən cümləmizi tamamlayırıq. Düzdür uşaqlar, burada şəkil yoxdur. Əsasən boşluğa əsasən biz cümləmizi tamamlayırıq. Onu da necə edirik? Bilirsiniz ki, burada you şəxsi var. Düzdürmü? You şəxsi ilə does istifadə edə bilərikmi? Xeyr. Çünki biz doesı ancaq he, she və it şəxsləri ilə istifadə edə bilərik. Bəs you ilə iz istifadə edə bilərikmi? Xeyr. izi bilərik nə vaxt işlədirik? Yenə də he she şey və it şəxsləri ilə izi işlədə bilirik. Ona görə də D variantında üzərinə xəçəkdir. Qaldı A və C variantı. C variantı da yanlışdır. Nə üçün uşaqlar? Çünki burada nə var? Feil var. Biz bilirik ki, cümlədə əgər feil varsa, biz o cümləyə sualı ya do ya da does-la verəcəyik. Amma cümlənin feili yoxdusa, ismi xəbərdirsə, yəni cümlə dır, dir, e, dırlar və ya əm şəxs əvəzlükləri ilə bitərsə, biz o zaman cümləyə amizarla sual veririk. Yəni sən çay içməyi xoşlayırsanmı? Xoşlayırsan cümləsində artıq burada xoşlayırsan fel olduğu üçün do you like drinking tea deyəcəyi. Yox, əgər sənin 9 yaşın var və ya sən 9-dasan, sən gözəlsən, sən şagirdsən, artıq burada heç bir başqa Hərəkət xəbər fiil olmadığı üçün biz oraya cümləyə sualı are və ya am-lə veririk. Amma fel olduqda unutmayın, am is ar-la verə bilmərik sualımızı. Doğru cavab A variantı, keşli növbəti dəsə. 62-ci sual. Choose the incorrect sentences, səhv olan cümlələri seçin. Yəni düzləri yox, səhvləri seçəcəyik uşaqlar. Baxaq. There vardır ifadəsidir və cəmdədir. Özündən sonra nə tərəf eləyir? Cəmdə olan isim. There books on the desk. Partanın üzərində kitablar vardır. Burada heç bir səhv yoxdur. Bizə də lazımdır səhv cümlələri tapmaq. There cəmdə olduğu üçün özündən sonra da books gəlib, cəmdə isim gəlib və doğrudur. İkinciyə baxırıq. There is a pen. There is ada bu da vardır ifadəsidir. Is tək bildirir. Özündən sonra nə tələb edir? Təkdə olan isim. Yəni pen təkdədir. There is a pen in a pencil case. Qələm qabında bir qələm vardır. Bu da doğru olduğu üçün üzərinə xətcəkdik. Bizə səhflər lazımdır çünki there much noise. There-dan sonra nə gəlməlidir? Cəm isim gəlməlidir. Bu sərədə də cavabımız ismimiz. Cəm var burada. Much noise çox səs deməkdir. Deməli, bir dənə səhv olan variant üçüncüdür. Sonra the there is sheep in the yard. Yaxşı, bəs bu there isdən sonra həmişə nə gəlir? Article gəlir. Yəni there is a sheep in the yard olsaydı bilərdik ki, həyətdə bir dənə qoyun vardır deməkdir. Amma e olmadığı üçün cümləmiz səhv oldu. Deməli, 3 və 4 səhv olan variantlardır. Bizə də lazımdır səhvlər. Doğru cavab D variantı. 63-cü sual. Translate, tərcümə edin. I usually go home after school. Nə deyir? I, I m usually adətən evə gedirəm məktəbdən sonra. Mən adətən məktəbdən sonra evə gedirəm. Doğru cavab B variantı. Çünki həmişə usually deyil, alwaysdir. Səhvdir. Adətən usuallydir, amma evdən sonra məktəbə gedirəm. Go home olmayacaqdı, go school olacaqdı. Ona görə yanlışdır. Mən bəzən, bəzən nədir? Sometimes. Ona görə də bu da yanlışdır. Usually adətən deməkdir və B variantı doğru cavabımızdır. I usually go home after school. Mən adətən məktəbdən sonra evə gedirəm. 64-cü sual. Make up a sentence. Cümlə görürük uşağa. Cümləmiz nə ilə başlayır? şəxsən, yəni işi görən adamla başa deyirik. Birinci nə var? They var. Yəni işi görən kimdir? Onlar. They. Daha sonra nə var? Zaman zərfimiz var. Always. Go. Daha sonra zaman zərfindən sonra hərəkət gəlməlidir, yəni fel. They always go to the park. Bəli, 2, 4 və 6. They always go to the park. Onlar həmişə parka gedirlər to the park go to the park artıq hazır bir ifadədir parka getmək istiqamət bildirir ya yön bildirir to-dan istədir yönə görə the parkdakı müəyyən parkdan söhbət gedir yəni həmişə eyni parka gedirlər mənasında o parka gedirlər 3 1 5 2 4 6 3 1 5 2 4 6 doğru cavab D variantıdır digərləri isə yanlışdır 65-ci sual match uyğunlaşdırın uşaqlar sözlərinə şəkilləri uyğunlaşdırırıq. Heart nədir? Ürək. Deməli, heart sözünü ürəyə birləşdiririk. Star ulduz. Diamond kvadrat, a2, paxlava forması və ya almaz forması. Bu formada da deyə bilərik. Almaz və ya paxlava forması daha uyğun gəlir, düzdürmü? İndi baxaq, çəkdimiz şəkillə uyğun hansı var? Bəli, C variantı doğru cavabımızdır. A, B, D variantları yanlıştır. 66-cı sual. Choose the correct variant. Düzgün variantı seçirik, uşaqlar. Burada nəyə diqqət eləyirik? Baqaq da dedik, daz-dan sonra nə gələ bilər? Ancaq ya he, ya she, ya da it gələ bilər. Ona görə A variantı yanlışdır. B-yə baxaq. Does she like swimming? Bəli, daz-dan sonra she gəlib və like olub, doğrudur. C-yə baxaq. Does he likes? Does not he düz verir, amma likes yanlışdır. Nə üçün? Çünki burdakı s artıq hara keçir? Sualda dazə keçir. Present Simple-da da izahda deyəndə demişdim uşaqlar, artıq sual və inkarda həmin o s şəkilçisi dazə keçdiyi üçün ikinci dəfə təkrar işlətməliyik biz. Yəni C variantı yanlışdır. 4-cü D variantına baxırıqda they likes. Yanlışdır. Nə üçün? Çünki S şəkilcimiz ancaq he, she, it-də təsdiq cümlədə işlənir. Ona görə də yanlışdır. Doğru cavab B variantı. Does she like swimming? O qız üzməyi xoşlayır. Keçdik növbəti testə. 67-ci sual. Choose the correct answer. Düzgün cavabı seçirik. Baxırıq uşaqlar. Have you got a house? Sən bir evə sahibsən. Sənin bir evin var? Həmişə nə deyirəm, bu qaydamız var idi ha. Sualı nə ilə verilsə, cavabımızı da ona uyğun alırız. Yəni sualı have ilə verib cavabı izlə, don'la, am'la ala bilməli uşaqlar. Ona görə də doğru cavab A variantı. Yadınızda saxlayın. Əgər sualı izlə versəydik, cavabı izlənalardıq. Buna versəydik, təsdiq və ya inkar, do ya da dont ala bilərdik. Amizarla versək, amizarla. Yəni Sual nə ilə verilisə, ona da cavab alırıq. Doğru cavab A variantı. Have you got a house? Yəni bir evim var? Yes, I have. Bəli, varımdır. Read the text and answer the questions. Mətnə oxuyun və suallara cavab verin. 68-dən 70-ə kimi olan suallara cavablayacaq uşaqlar. Gəl mətnə biraz yaxınlaşdıraq, daha rahat görək. İndi isə keçək mətnimizə. Salesman, satıcı. Hello, can I help you? Salam, sənə kömək edə bilərəm? Samir. Yes, please. Can I have a kilo of apples? Bəli, zəhmət olmasa. Mənə 1 kilo alma verə bilərsiz? Nə deyəcək satıcı? Sizcə uşaqlar? Onu indi boşluğa uyğun sözlərdən yazacağıq biz. Sonra, "Thanks. How much is it?" Təşəkkürlər. Neçiyədir bu? "It is for 1 manat 20 qəpik." Bu 4 manat 20 qəpikdir. "Here you are." Buyurun. "How much is a kilo of bananas?" Baş deyir, 1 kilo banana necədir? It is 3 manats 15 qapiqs. Do you want it? O 3 manat 15 qəpiqdir. İstəyirsiniz? No, I don't. And how much is a kilo of star cookies? Xeyr, istəmirəm. Bəs yaxşı, 1 kilo ulduz peçenyanın qiyməti nə cədir? Neçiyədir? It is 3 manats 45 qapiqs. 3 manat 45 qəpiqdir. Do you want it? İstəyirsinizmi? Yes, I do. Bəli, istəyirəm. Here you are. Buyurun. Thanks. You. Təşəkkürlər. You are welcome. Buyurun. Yaxşı uşaqlar, indi isə keçək suallarımıza, görək suallarımızda nə verir. Fill in the blank. Boşluğu doldurub. Bizim burada boşluğumuz var idi ha. Dedi, indi birazdan test edəcəyik. Thanks, təşəkkürlər. Here you are. Buyurun. You are welcome. Bu da buyurun deməkdir. No you can't. Xeyr, sən bacarmazsın. İndi gəlin bir daha qayda uşaqlar bura, görək burada nə deyildi. Hello, can I help you? Salam, səni köməkləyə bilərəm. Yes, please. Can I have a kilo of apples? Mən 1 kilo alma ala bilərəm. Deməli cavabında nə deyəcək? Here you are. Buyurun. Doğru cavab B variantı. Keçdiyin növbəti sualımıza uşaqlar. Choose the incorrect variant. Səhv olan variantı seçirik. Baxaq. A kilo of bananas is 3 manat 45 kəpik. 1 kilo banan 3 manat 45 qəpi idi. Gəlin uşaqlar mətndən baxaq, görə 1 kilo banan neçəyədir? 1 kilo banan, baxırıq burada. How much is a kilo of bananas? 3 manat 15 qəpi. 3 manat 15 qəpi idi. Deməli, birinci elə yanlış budur uşaqlar. Doğru cavabımız A variantıdır. Yanlış olar. Çünki bizə lazım idi səhifə tapın. Bananın kilosu 3 manat 15 qəpi idi, amma burada 3 manat 45 qəpi yazılıb. Samir wants a kilo of apples. Apples Samir bir kilo almaq istəyir. A kilo of apples is 4 manats 20 qəpi. Bir kilo almaq 4 manat 20 qəpi idi. Baxırıq, bəli 4 manat 20 qəpi idi. Sonra a kilo of apples deyilir. Bunu artıq D variantı. Samir doesn't want a kilo of bananas. Samir banan istəmir, bir kilo banan istəmir. Bəli, istəmir çünki orada deyir ki, "Can you want it?" "No, I don't." Xeyir istəmir. Sonra şara doğru cavabımız elə, yəni səf olan variantımız A variantıdır. Bizə də səf variant lazım idi. Keçdik sonuncu 70-ci suala. Вот да Samir, voilà. Samir nəyi istəyirdi? Bax ah, görək Samir nəyi istəyirdi. Apples and bananas, almo və banan yanlışdı, çünki Samir banan istəmirdi. Bananas and star cookies, banan və ulduz peçenye anan istəmirdi. Ona görə B variantı da yanlışdır. Apple and Star cookies alma və ulduz peçenye. Bəli, doğru cavabımız budur. D variantı ürək peçenye, heart cookies and apples, ürək peçenye və peçenye almalar. Xeyr, ürək peçenye istəmirdi. Ona görə D variantı da yanlışdır. Doğru cavab C variantı uşaqlar. Bununla da testlərimiz bu qədər uşaqlar. Videonu bəyənib, kanala abunə olub və dostlarınızla paylaşmağı unutmayın. Növbəti sınaqlarda görüşənədək. Goodbye, have a nice day.